Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışını izləyirsiniz. Bu gün də sizə ARB TV yayımının komandası, ARB xəbərin komandası bir-birindən fərqli və maraqlı xəbərlər hazırlayıblar. Bunların hansı xəbərlər olduğunu bilmək istəyirsinizsə, təbii ki, ekranlara yaxın əyləşmək lazımdır və hər zaman kimi qısa xəbər başlıqlarına nəzər yetirmək. İşgüzar və səmimi şəraitdə keçirilən MDB dövlət başçılarının samitində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi üzrə fəal danışıqların davam etdirilməsi barədə müzakirələr aparılıb. Hikmət Hacıyev Sankt-Peterburq görüşünü şərh etdi. Heç kim Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirə bilməz. Milli Məclis Dövlət Dumasına məktub göndərdi. Lavrov son sözü dedi, Ukrayna dənizçilərinin taleyi yalnız məhkəmə istintaqından sonra müzakirə olunacaq. Posta hücum edən Taliban 20 nəfəri girov götürdü. İrandan quşçuluq məhsulları gətirənlərə qadağa agentlik xəbərdarlıq etdi. 875 müəllim üçün son şans. Təhsil işçiləri yekun qiymətləndirmədən keçəcəklər. Alıcı yoxdur, amma qiymətlər dodaq uçuqladır. ARB Xəbər tikinti bazarındakı vəziyyəti araşdırdı. Əvvəlcədən məzar daşı alanlar onu qaytarmalı olacaqlar. Qəbristanlıqda hasarlar və sərdabələr də ləğv ediləcək. Yeni qaydalar daha nələri qadağan etdi? Qaz sızması bir ailəni evsiz qoydu. Ağır yanıq xəsarəti alanlardan biri Bakıya gətirildi. Şagirdləri daşıyan avtobus qəzaya uğradı. Xəsarət alan 4 nəfərdən birinin vəziyyəti ağırdı. Paytaxtın şimal girişində və Yeni Yasamal qəsəbəsində nəqliyyatın sıxlığı aradan qaldırılır. Yasamal bazarı deyilən bax bu yer söküldü. İndi isə tamaşaçılar daha ətraflı. Prezident İlham Əliyevin Ermənistanın başnaziri vəzifəsini icra edən Nikol Paşinyanla söhbəti baş tutub. Söhbət ötən gün MDB dövlət başçılarının Sankt-Peterburq şəhərində keçilən qeyri-rəsmi zirvə toplantısı əsnasında baş tutub. Söhbət zamanı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə fəal danışıqların davam etdirilməsi və atəşkəs rejiminin möhkəmləndirilməsi ətrafında müzakirələr aparılıb. Bir tərəfdən atəşkəs rejiminin gücləndirilməsi, digər tərəfdən isə danışıqların intensiv və fəal şəkildə aparılması biri digərini tamamlayan prosesdir və bunlar bir-biri ilə bağlı bir şəkildə həyata keçirilməlidir. Amma heç bir halda yəni atəşkəsin gücləndirilməsi, mövcud vəziyyətin dondurulması, statskonun daha da gücləndirilməsi və saxlanması məqsədləri üçün istifadə edə bilməz. Əgər Ermənistan belə bir niyyəti güdürsə, onlar tamamilə yanılırlar. Əsas burada hədəf statskonun dəyişdirilməsidir ki, danışıqlar prosesinin də mahiyyəti və məqsədindən ibarətdir. Onu da əlavə etməliyik ki, ATƏT Minsk qrupunun həmsədr ölkələri dövlət başçıları səviyyəsində dəfələrlə də qeyd etmişlər ki, qəbul edilməz olan statskon dəyişdirilməlidir. Administrasiya rəsmisinin sözlərinə görə söhbət çərçivəsində Ermənistanda və Azərbaycanda saxlanılan şəxslərin qarşılıqlı şəkildə dəyişdirilməsi məsələsi də müzakirə olunub. Ermənistan tərəfinin də diqqətinə bir daha dövlətimizin başçı tərəfindən bu məqam çatdırılmışdır ki, hamının hamıya prinsip əsasında Ermənistan və Azərbaycanın da olan şəxslərin dəyişdirilməsi həyata keçirilməlidir. Və o cümlədən də dövlətimizin başçı tərəfindən Dirgə Məskərov və Şahbaz Quliyev məsələsi də qaldırılmışdır. Ona əlavə etməliyəm ki, ümumiyyətlə dövlətimizin başçısının gündəliyində girovlarımızın azad edilməsi, yəni Dirgə Məskərov və Şahbaz Quliyevin azad edilməsi və onların vətənə qayıtması bir prioritet mövzulardan biri olaraq daim qalmaqdadır. Daim məsələ diqqət mərkəzindədir. Hikmət Hacıyev deyir ki, Azərbaycan Prezidenti İlham Əliyevin iştirak etdiyi MDB dövlətlərinin qeyri-rəsmi zirvə toplantısında təşkilat çərçivəsində il ərzində görülən işlər barədə geniş fikir mübadiləsi aparılıb və gələcək fəaliyyət istiqamətləri ətraflı müzakirə olunub. Məlahət Nəcəfova, Məhərrəm Abdullayev, Həmid Əhmədli. Bu arada ölkəmizin Xarici İşlər Naziri Elmar Məmmədiyarov Azərbaycan hökumətinə əsas prioritetləri arasında transregional və çox modullu nəqliyyat dəhlizlərinin inkişafının yer aldığını bildirib. Elmar Məmmədiyarov bunu ATƏT məkanında iqtisadi bağlılığın təşviq edilməsi tədbirində çıxışı zamanı deyib.
Nazir xüsusilə qeyd edib ki, Yeni Bakı limanı ətrafında azad ticarət zonasının yaradılması vasitəsilə ticarət logistika sektorunda xarici şirkətlər üçün əlverişli və azad sərmayə rejiminin təmin edilməsi üzrə səylər göstərilir. Məqsəd Azərbaycanın çoxsaylı ticarət yolları ilə Avropa və Asiya arasında ticari anlaşdırılacaq regional ticarət logistika mərkəzi kimi cəlbediciliyinin artırılmasıdır. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi dinc yolla həll olunmalıdır. Bunu ABŞ Müdafiə Nazirinin müavininin müşaviri xanım Laura Cooper bildirib. Xanım Cooper onu əlavə edib ki, ABŞ və Azərbaycan arasında terrorizm, narkotiklərin və kütləvi qırğın silahlarının yayılması daxil olmaqla transmilli təhlükələrə qarşı aparılan ikitərəfli münasibətləri dərinləşdirmək vacibdir. Amerika rəsmisi Azərbaycanda terrorizmə qarşı aparılan mübarizədə göstərdiyi vacib tərəfdaşlığa görə təşəkkür edib. Qeyd edim ki, Laura Cooper 4-6 dekabr aralığında Bakıda səfərdə olub. Buraxışımızı xarici məlumatlarla davam etdiririk. Rəsmi Vaşinqtonun əməlləri niyyəti ilə uzlaşmır. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Rusiyanın baş diplomatı deyib ki, yaxın mənzilli raketlərlə bağlı anlaşma barədə qarşı tərəflə dəfələrlə danışıblar, amma cavab gəlməyib. Krım yarımadasında həbs olunmuş Ukrayna dənizçilərinin taleyinə gəldikdə isə nazir bildirib ki, bu məsələ yalnız məhkəmə istintaqından sonra müzakirə olunacaq. Lavrov strateji hücum silahları haqqında anlaşmanın taleyi barədə də danışıb. Strateji hücum silahlarının məhdudlaşdırılması haqqında sənədə gəlincə, Prezident Putin dəfələrlə onun gələcəkdə uzadılması haqqında danışıqlara başlamaqda maraqlı olduğumuzu deyib. O, 2021-ci ildə bitir. Elə də çox vaxt qalmayıb. Çox müddət də deyil. Bu təklif qüvvəsində qalır. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzv ölkələrin başçıları həmin qurumda baş katib vəzifəsinə namizədin kim olacağı barədə razılığa gəlməyiblər. Bu barədə Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Kreml rəsmisi ötən gün Avrasiya İqtisadi İttifaqı və MDB zirvə görüşlərində bu məsələnin müzakirə mövzusu olduğunu əlavə edib. Bu arada Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan Ukraynalı dənizçilərin buraxılması ilə bağlı xahişi Rusiya prezidenti Vladimir Putinə çatdırıb. Bu barədə RIA Novosti məlumatı yayıb. Keç boğazındakı hadisədən sonra əvvəlcə Rusiya prezidenti Vladimir Putin, sonra isə Ukrayna dövlət başçısı Petro Poroshenko ilə telefonla danışdım. Dənizçilərin azad edilməsi ilə bağlı xahişi Putinə çatdırdım deyə Türkiyə prezidenti vurğulayıb. O bildirib ki, təklifinin müsbət qarşılanacağına ümid edir. Bildiyimə görə hazırda araşdırma aparılır. Bundan sonra qərar qəbul ediləcək. Belə məsələlərdə biz yalnız xahiş edə bilərik. Bundan uzağa getməyəcək deyə Ərdoğan əlavə edib. Taliban terrorçuları Əfqanistanın şimal-qərbində yerləşən hərbi posta hücum edib, hadisə zamanı 14 hərbçi öldürülüb, xeyli sayda yaralı var. 20 nəfər isə girov götürülüb, yaralananlar yaxınlıqdakı hospitala yerləşdirilər. Hökumət onların ağır vəziyyətdə olduğunu açıqlayıb, bildirilib ki, hadisədən sonra bölgədə geniş antiterror əməliyyatına başlanılıb. Yunanistanda isə 10 il əvvəl polisin öldürdüyü 15 yaşlı gəncin il dönümündə etiraz aksiyası keçirilib. 2000 nəfər Afina küçələrinə çıxaraq asayiş keşikçilərinin öz başlanlığına son qoyulmasını tələb edib. Etirazlar paralel olaraq Saloniki şəhərində də keçirilib. Aksiyanın dağıdılmasına 15 min nəfərdən çox polis cəlb edilib. Kütlə onlara alışqan bomba və daş parçaları ilə hücum ediblər. Polis göz yaşardıcı qazdan istifadə edib. Şagirdləri daşıyan avtobus qəzaya uğradı. Xəsarət alan 4 nəfərdən birinin vəziyyəti ağırdır. İndisə keçid alaq ölkə gündəminə. Edilən xəbərdarlıqlar, aparılan maarifləndirmə işləri kifayət etmir. Soyuqlar düşər-düşməz dəm qazından zəhərlənənlər. Qaz sızması nəticəsində partlayışlar, yanğınlar baş verir. Bu dəfə Xudatda, fərdi yaşayış evlərinin birində güclü partlayış baş verib, nəticədə 2 nəfər yanıq xəsarətlər alıb. Onlar Xaçmaz Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilirlər. Vəziyyət ağır olan David Əli Muradov paytaxt xəstəxanalarından birinə yola salınıb. Qətibə Teymurova isə ambulator yardımından sonra evə buraxılıb. Hadisəyə səbəb qaz sızması göstərilir. Partlayış güclü olduğundan 2 mərtəbəli yaşayış evinə və qonşuluqdakı mənzillərə ziyan dəyib. Faktla bağlı araşdırma aparılır.
qaz çoxalıb. Uşağım boğulurdu, durğuzum, tıqıldatdım qapını ki, dur ginən bala işə gedirsən, siminə getməli idi. Durub görüb ki, boğulur, ürəyə darıxır, sığılır, yandırım, ispişkətsin çalıb, zəşaj qalqanı. Onan da ev eşkim dağılıb gedib ay bala, qapı, pəncərə, götürüb şifaneri zada atıb üstünə uşağın. Alışıb yanıb ay bala, yüzünən çıxdı oradan. Valla şükürlər olsun ki, bu hadisədə ölüm olmayıb, ancaq ola bilərdi. Heç kimsə ortalanmayıb bu cür hadisələrdən. Ancaq demişəm, bir də demək istəyirəm, valla bir az artıb pul xərcləyib, daha təhlükəsiz qızdırıcılardan istifadə etmək mümkündür və lazımdır. Bilirəm, çoxunun cibinə uyğun deyil bu. Ancaq belə hadisələr görəndə düşünürsən ki, buna dəyər. Necə deyərlər, can şirin şeydir və buna görə bir az artıb pul xərcləyib, bunu mütləq etmək lazımdır. Çoxlar düşünür ki, bu alın yazısı olmalı idi, ancaq belə deyil. Ən azından özümüz özümüzü sığortalamalıyıq. Sağlamlığımız bu həyatda rahat nəfəs ala bilməyimiz inanın hər şeydən önəmlidir. Ancaq deyəsən, Bakı şəhər sakinləri Cənnət Zamanov, Ruhi Hüseynov və Zərdab rayon sakini Cavid Sadıqov bu həyatda rahat, azad nəfəs alma bilməkdən bezib, gedib brakonyerlik etmək fikrinə düşüblər. Onlar biləsuvarın platina adlanan ərazisində icazəsiz ov edərkən saxlanılıb. Onlardan ov tüfəngləri götürülüb, həmin şəxslər hələcanlarını yaxşı qurtarıblar, yoxsa dəmir barmaqlılar arasında nəfəs almağa məcbur olacaqdılar. Belə ki, barələrdə akt, protokol tərtib olunub, onlara ümumilikdə 3000 manat məbləğində cərimə tətbiq edilib. Təbii ki, həyat bir imtihandır, elə bir imtihandır ki, oradan gələk başı dik, alnı açıq çıxmağa bacarasan, barələrində həbs bəhs etdiyimiz, daha doğrusu, şəxslər bu imtihandan hələ ki, başa aşağı çıxdılar. Ancaq bu onlar üçün bəlkə də dərs oldu. Növbəti imtihandan ümid edirəm ki, başları dik çıxa biləcəklər. Elə sabah, paytaxtın ümumi təhsil məsələlərinin məktəbə hazırlıq qruplarında çalışan ibtidai sinif müəllimləri də həyatlarında önəmli bir imtihan verməli olacaqlar. Bu, onlar üçün aparılan yekun qiymətləndirmə olacaq. Prosesdə təhsil işçilərinin Peşəkar İnkişafı İnstitutunun ixtisas artırma təlimlərini başa vuranlar iştirak edəcək. İmtihanda ümumilikdə 875 ibtidai sinif müəlliminin iştirakı nəzərdə tutulub. Qiymətləndirmədən keçənlərə sonda dövlət nümunəli ixtisas artırma sertifikatları təqdim olunacaq. İmtihanlar sabah saat 11:00-dan etibarən başlayacaq. 875 ibtidai sinif müəllimindən kimin bu imtihandan başı dik çıxa biləcəyini isə indən demək bir qədər çətindir, ancaq sabah mütləq məlum olacaq. Bizlərə də o da məlumdur ki, Bakıda dekabrın 10-u və 11-də Yaşıl Texnologiya üzrə beynəlxalq forum keçiriləcək. Toplantıda 16 ölkədən 41 nümayəndə öz təcrübəsini paylaşacaq. Forumun təşkilində əsas məqsəd dayanıqlı biznes modellərini formalaşdırmaqdır. Forum ideyasından bağlı artıq 4 aydır ciddi işlər gedir və kifayət qədər çox ciddi, yəni dünyada artıq bu iki sahə üzrə, həm aqrar və həm yaşıl enerji sahəsi üzrə öz sözünü demiş mütəxəssislər toplanacaq. Bunlar həm elm xadimləridir, həm venture kapitalistlərdir, həm müxtəlif bu sahələrdə olan biznes nümayəndələridir ki, hansı ki bu sahədə kifayət qədər uğurları var. Əziz tamaşaçılar, ötənin Sumqayıt yolunda baş verən və 6 tələbənin qurban getdiyi qəzanı yəqin ki, xatırlayırsınız. Bu qəza ötənin böyük əks-səda doğurdu. Bu qəza onu göstərdi ki, kim gəldi, əlində sükan tuta bilən sərnişin daşıma ilə məşğul ola bilməz. Bunun üçün təcrübəli, adekvat sürücülər olmalıdır. O ki, qaldı məktəbləri, tələbələri daşıyan avtobus sürücüləri. Hələ bu hadisə adiyyəti qurumları hərəkətə də keçirtdi. Bilmirəm, görüntü xətrinə ya doğrudan da babalıqları öz boyunlarına. Ancaq bir müddət bu cür avtobus sürücülərinə qarşı tədbirlər keçirildi. Bu, ötən il oldu. Elə ötən ildə qaldı. Bu il həmin tədbirlərdən ötən il keçirilməsindən içərisində 15 şagirdin olduğu mikroavtobus yük maşınına çırpıldı. Həmin vaxt xoşbəxtlikdən bir neçə məktəbli sadəcə olaraq xəsarət aldı. Bugün yenə buna oxşar qəza baş verib, belə ki, içərisində məktəblər olan mikroavtobus qəza törədib. Deyəsən, bu mikroavtobus sürücüsünün də anası namaz üstəymiş. Çünki ölüm itim, şükürlər olsun ki, olmayıb, ancaq ola bilərdi və bundan heç kim sığortalanmayıb. Ətraflı növbəti sürətdir. Bakıda içərisi məktəblilərlə dolu olan avtobus qəzaya uğrayıb. Hadisə nəticəsində 2 şagird olmaqla 4 nəfər yaralanıb. Xəsarət alanlar təcili tibbi yardım avtomobili ilə bir saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Uşaqlardan biri yüngül olduğuna görə evə buraxıldı. Digər 3 xəstə isə xəstəxanamızda yerləşdirilib. Onlardan ikisi reanimasiya intensiv terapiya şöbəsində, digər isə neyrotrama şöbəsində yerləşdirilib. Reanimasiyada yerləşdirilənlərin vəziyyəti o birinə şöbədə yerləşən nisbətən ağırlıq dərəcəsi olduğuna görə hələlik reanimasiya şöbəsindədir. Həyati təhlükə var.
Son zamanlar məktəblilərə təhsil müəssisələrinə aparan nəqliyyat vasitələrinin qəzaya uğraması halları tez-tez baş verir. Azyaşlıların həyatını təhlükə atan belə hadisələrin bir neçə səbəbi var. Orta təhsil məktəbində təhsil alan şagirdlərin daşınmasını həyata keçirən nəqliyyat vasitələri hər kəs tərəfindən həyata keçirməməlidir. Bu işi peşəkarlar yerinə yetirməlidir. Heç də xüsusi yoldakı marşrut sürücüləri bu xidməti göstərməməlidir. Yəni hər kəs heç də bu xidməti göstərməməlidir. Bu xoşa gələn hal deyil. Hesab edirəm ki, qeyd etdiyimiz nüanslar aidiyyatı dövlət qurumları tərəfindən nəzərə almalıdır ki, gələcəkdə belə hallar baş verməsin. Ekspertlərin bu kimi halların qarşısını almaq üçün müəyyən təklifləri də var. Mütləq şəkildə seçim ümumi tender formatında həyata keçirilməlidir. Burada maliyyələşmə məsələsi şəffaf şəkildə təmin olunmalıdır. Biz orada qeyd eləmişik ki, xüsusi olaraq şagirdlərin daşınması üçün nəzərdə tutulan avtobuslar və nəqliyyat növləri var. Mütləq şəkildə müqavilələr imzalamaqla həmin nəqliyyat növlərindən istifadə etmək lazımdır. Yəni qazel tipli, raf tipli avtomobillərdən istifadə olunmamalıdır. Hazırda Azərbaycanda yalnız bəzi özəl orta ümumi təhsil məktəbləri şagirdlərin daşınması üçün avtobuslara sahibdir. Gündüz Vaqifoğlu, Rizvan Əkbərli, Bakı. Valla şükürlər olsun ki, şagirdlər bu qəzadan sağ-salamat qurtulub. Valideynlər, diqqətli olun ki, məgəldə övladlarınıza etibar etməyin. Bu işlə peşəkar sürücü və tam olaraq uşaqların daşınması üçün nəzərdə tutulmuş avtobus, mikroavtobus olmalıdır. Düzdür, yoxdur və siz, mən də bir valideyn kimi məcbur olurum, ancaq buna dəyərmi? Biz isə bir valideyn olaraq uşaqlarımızın təhlükəsizliyini hər şeydən üstün tutmalıyıq və diqqətli olmalıyıq. Allah göstərməyə ancaq hadisə heç kimin bundan xəbəri olmadan baş verir. Düzdür, bu problemi aidiyyatı qurumlar düşünüb həll etməlidir. Həll edə bilmirlərsə, ən azından bu cür xidmətlə necə gəldi məşğul olanlara qarşı ciddi tədbirlər görülməli, qadağalar qüvvəyə minməlidir. Nəysə, hələlik isə İrandan quşçuluq məhsullarının idxalına qadağa qoyulub. Qida Təhlükəsizliyi Agentliyi bununla bağlı xəbərdarlıq edib, bildirib ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı İranın Tehran vilayətində ev quşları arasında yüksək patogenli quş qripi xəstəliyinin yayılmasını müəyyənləşdirib. Eyni zamanda nəzarət tədbirlərinin gücləndirilməsi üçün agentlik İrandan gələn və ya həmin ərazidən tranzit keçən nəqliyyat vasitələrinin gömrük keçid məntəqələrində dezinfeksiya edilməsi ilə bağlı Dövlət Gömrük Komitəsinə müraciət edib. Əvvəlcədən məzar daşı alanlar onu qaytarmalı olacaqlar. Qəbristanlıqda hasarlar və sərdabələr də ləğv ediləcək. Yeni qaydalar daha nələri qadağan etdi? Azərbaycanın insan hüquqlarının müdafiəsi sahəsində əməkdaşlığı digər ölkələrə də nümunədir. Bugün Azərbaycanda insan hüquqları müdafiəsini təmin edən çox mükəmməl qanunvericilik bazası var. Bərabərlik hüququnun təmini sülh və dayanıqlı inkişafın əsas təməlidir mövzusunda keçirilən beynəlxalq konfransda çıxış edən Milli Məclis sədrinin müavini Bahar Muradova belə deyib. Vitse spiker Azərbaycanın insan hüquqlarının müdafiəsi sahəsində əməkdaşlığının digər ölkələrə nümunə olduğunu bildirib. Azərbaycan dövləti bütün istiqamətlərdə insan hüquqlarının təmin olunması vəzifəsini öz üzərinə götürərək qanunvericiliyinin təmin olunması və həyatımızın diktə etdiyi bir sıra dəyişikliklərin qanunlarda əksini tapması, eləcə də qanunların icrasını, nəzarət mexanizminin müxtəlif formalarını tətbiq etməklə bu prosesdə nəzarət edir və demək olar ki, Azərbaycanda insan hüquqlarının qorunmasının əsas qoruyucusu kimi dövlət çıxış edir. Beynəlxalq Ərillər Günü münasibətli Avropa İttifaqı Birləşmiş Millətlər Təşkilatı İnkişaf Proqramı, UNICEF, Heydər Əli Fondunun Regional İnkişaf İctimai Birliyi və Asan Radionun birgə əməkdaşlığı ilə ərsəyə gələn Fərqlik, Bərabərik adlı filmin təqdimatı olub. 12 dəqiqəlik film ərzində layihə tərəfdaşları fiziki imkanları məhdud olan şəxslərin inklüziv cəmiyyətin üzvləri hesab edilməli olduğu, cəmiyyətin bütün üzvlərinin eyni hüquq və imkanlara malik olduğu, digərləri ilə birgə təhsil ala biləcəyi və əlilliyin həyatdan zövq almağa maniyyə olmadığı vurgulanıb. Bugün Beynəlxalq Əlillər Günü və Beynəlxalq İnsan Hüquqları Günüdür. Gördüyünüz kimi çoxlu sayda könüllülər əlillərə dəstək olaraq öz missiyalarını həyata keçirirlər. Düşünürəm ki, bundan sonra da hər bir kəs üzərinə düşən və bacardığı yardımı əlillərdən əsirgəməməlidir. Tədbirimizə təşrif buyurduğunuz üçün hər birinizə təşəkkür edirəm. Heydər Əliyev və Azərbaycan Nitq Mədəniyyəti kitabının 3-cü cildinin təqdimatı keçirilib. Elm adamları əvvəlcə Ulu Öndərin bənzərsiz natiqliyindən söz açıblar. Bildirilib ki, Heydər Əliyev görkəmli dövlət xadimi olmaqla yanaşı, həm də dilini sevən,
Onun bütün incəliklərinə dərindən bələd olan bir şəxsiyyət idi. 3 cild, 55 fəsil və yarım fəsildən ibarət olan nəşirdə milli liderin nitqindəki etik və estetik mətnlər dilçilik nöqteyi nəzərdən geniş şəkildə araşdırılıb. Nəşirin əsəyə gəlməsində 208 elmi ədəbiyyatdan istifadə edilib, 28 kitaba rəy verilib. Nəşirin Azərbaycan nitq mədəniyyətində böyük tövbə olduğu vurgulanıb. Kitabları biz düşünürük ki, gənc diplomatlar üçün nəzərdə tutulur, kitablar filologlar üçün nəzərdə tutulur. Düşünsək ki, Təhsil Nazirliyi birinci kurslarda nitq mədəniyyəti fənni tədris olunur. Yeri gəlmişkən, Nazirlik tərəfindən bu dərslik kimi tövsiyə olunubdur bizim monografiyalarımız. Birinci kurs tələbələrimizdə Azərbaycan dil və nitq mədəniyyəti kafedralarında müvəffəqiyyətlə tətbiq oluna bilər və tətbiq olunur. Heydər Əliyevdə həm Azərbaycan dilinin inkişafına böyük töhfələr veribdir, Azərbaycan dili ilə bağlı çoxlu sərəncamlar imzalayıbdır, onun yayılmasına, inkişafına öz töhfələrini veribdir, həm də ki, o bənzərsiz nitqi ilə bizim nitq mədəniyyətini daha da zənginləşdirib. Güman edirəm ki, həm Heydər Əliyev sevərlərə, həm də ümumiyyətlə nitq mədəniyyəti sahəsində çalışan mütəxəssislərə, alimlərə, tələbələrə bu gözəl bir töhfə olacaq. Milli Məclisin bugün keçirilən plenar iclasında ilk olaraq Rusiya-Azərbaycan münasibətlərindən danışılıb. Rusiyalı politoloqun İrəvanda Lazarev klubunun iclasında Azərbaycanla bağlı sərsəm bəyanatı millət vəkillərinin haqlı narazılığına səbəb olub. İclasda gündəlikdə duran digər məsələlərə də təbii ki, baxılıb və psixoloji yardım haqqında qanun qəbul edib. Elə bu qanundan söz düşmüşkən, bundan sonra kimlərə pulsuz psixoloji yardım göstəriləcək? Bax, bu sualın cavabını təbii ki, növbəti süjeti izləsəniz biləcəksiniz. Zatulin hələ Rusiya Dumasının üzü olmayandan Azərbaycana qarşı ən düşmən mövqeyində insanlardan biri idi. Bu, həmişə erməni diasporasının dəstəyi ilə çalışan bir adam idi. Parlamentə seçilməyi seçildi, regionda erməni diasporasının dəstəyi ilə seçilib. Lazarevin kökü də bilirsiniz ki, erməni idi. O vaxt Azərbaycanda qırğınlar aparan Lazarev idi. Yəni, bu məsələlər bizə aydındır. Bir şey var ki, həqiqətən belə cılız hərəkətlərlə Azərbaycan-Rusiya münasibətlərini poza bilməzlər. Mən artıq Valodina məktub yazmışam və fikirlərimi bildirmişəm. Güman edirəm ki, bu haqda bu SNG komitəsinin mavin olduğu üçün yəqin nəsə bir ölçüdə götürəcək. Spiker Oqtay Əsədov bu fikirləri Rusiyalı millət vəkili Konstantin Zatulinin İravanda Lazarev klubunun iclasında Azərbaycana qarşı səsləndirdiyi fikirlərə cavab olaraq söylədi. Milli Məclisin iclasında məsələni gündəmə gətirən millət vəkilləri Zatulinin hərəkətlərinə hüquqi siyasi qiymət verilməsini tələb edirlər. Konstantin Zatulin erməni lobbiçiliyi ilə məşğul olur və bəlkə də bu bizi narahat etməzdi o əgər sıravi bir dövlət dumasında sıravi deputat olmuş olsaydı. Əvvəllər də o Azərbaycanla bağlı, Dağlıq-Qarabağ konflikti ilə bağlı qərəzli mövqeylərini bildirib, bu cür vəziyyətin davam etməsi əlbəttə ki, yol verilməzdir. Həm bizim rəsmi münasibətlərə, Azərbaycan-Rusiya münasibətlərinə belə hallar xələl gətirməməlidir. Plenar iclasda gündəlikdə duran digər məsələlərə də baxıldı və psixoloji yardım haqqında qanun layihəsi qəbul edildi. Qanunla Azərbaycanda məktəbə qədər və orta təhsil müəssisələrində təhsil alanlar, həbs edilən şəxslər, məşət zorakılığından zərər çəkənlər, silahlı qüvvələrdə xidmət keçən hərbi qulluqçular, hərbi əməliyyatlar zamanı, fövqəladə hallar səbəbindən zərər çəkənlər, əlilliyi olan şəxslər və onların ailə üzvləri ödənişsiz psixoloji yardım ala bilər. Avtomobil yolları haqqında qanunun qəbulunda isə rayonlara gedən magistral yolların tez sıradan çıxdığı gündəmə gətirildi. Hamısı həmin iri tonlajlı yük avtomobillərinə görədir. Onlara nəzərdə tutulduğundan artıq yük vurulur. Bu da böyük vəsaitlər xərclənərək saldığımız yolların tez bir zamanda sıradan çıxmasına səbəb olur. Xahiş edirəm ki, əlaqədar qurumlar bununla bağlı ciddi məşğul olsunlar. Əks halda fəsadların şahidi olacağıq. Mənzil məcəlləsinə də dəyişiklik olundu. Qanunun qəbulunda millət vəkilləri qeydiyyat məsələsinin yüngülləşdirilməsi və asanlaşdırılması təklifini irəli sürdülər. Simnari Həmidqızı, Manaf Əzizli, Bakı. Qeyd etməliyəm ki, bax belə, Azərbaycanda bu arada qəbir yerlərinin ölçüləri təsdiqlənib. Eyni zamanda qəbirüstü abidələrin də standartları müəyyənləşib. Yeni təsdiqlənən qəbirstanlıqların salınması və idarə olunması qaydalarına əsasən qəbir yerlərini əvvəlcədən rezervasiya etmək də qadağan edilir. Daha ətraflı sıradakı reportajda.
Yeni qaydalara əsasən dəfn edilən şəxsin dini mənsubiyyəti qeydə alınır. Eyni zamanda məzarı üzərində adı, soyadı, atasının adı, ölüm və doğum tarixləri qeyd oluna bilər. Ölçülərə gəlincə, əgər baş daşı qoyulursa, onun hündürlüyü 1 metri keçməməlidir. Eni 60 cm-dən artıq olmamalıdır. Eyni zamanda eni 60 cm-ə bərabər olan 25 cm hündürlüyündə altı üzərində qoyula bilər həmin baş daşı. Sinə daşı qoyulduqda isə onun uzunluğu 1 metr 20 cm-ə qədər, torpaqdan olan hündürlüyü 20 cm, eni isə 60 cm-ə qədər ola bilər. Qaydalara əsasən qəbirlər arası ölçülər də müəyyənləşib, belə ki, qəbirlərin uzun tərəfləri arasındakı məsafə 1 metrə qədər olmalıdır, amma qısa tərəflər arasındakı məsafə təxminən yarım metrə, yəni 50 cm-ə bərabər olmalıdır. Eyni zamanda qəbir yerlərinin uzunluğu isə 2 metrə, eni 1 metrə və dərinliyi də 1 metr 40 cm-ə qədər müəyyənləşdirilib. Məzarların ətrafında sərdabələrin və bu cür hasarların tikilməsinə də icazə verilməyəcək. Şəxslərin əvvəlcədən özləri üçün məzar yerləri alıb saxlamasına da icazə verilməyəcək. Yalnız yazılı müraciətdən sonra həyat yoldaşını itirmiş şəxs məhz onun məzarı yanında özü üçün əvvəlcədən məzar yeri saxlatdıra bilər. Azərbaycan vətəndaşının xarici ölkədən gətirilmiş kremasiya olunmuş meytinin külünün bastırılması ilə bağlı məsələlər də öz həllini tapacaq. Qaydaya əsasən qəbirstanlıqlar üçün yaşayış və ictimai binalar, kənd təsərrüfatı təyinatlı və qida məhsullarının istehsalı müəssisələrinin obyektləri arasında ən azı 300 metr kənarda torpaq sahələri ayrılacaq. Ən əsası isə qəbir yerlərinin ayrılması ödənişsiz olacaq. Bəli, yeni qaydalar təsdiqləndi. Ölüsünü kimin necə dəfn edəcəyi məlum oldu. Qəbirlər arasındakı molla yuvaları isə ayrı mövzudur. Vüsal Qaraca, Həsən Eltürk, Bakı. Alıcı yoxdur, amma qiymətlər dodaq uçuqladır. ARP Xəbər tikinti bazarındakı vəziyyəti araşdırdı. Azərbaycanda təbii resurslarla bağlı mərkəzləşdirilmiş reyestrin yaradılması istiqamətində işlərə başlanılıb. Sənayedə təbii resurslardan səmərəli istifadə edilməsi mövzusunda keçilən tədbirdə İqtisadiyyat Nazirinin müavini Niyazi Səfərov belə deyib. Onun sözlərinə görə məsələ ilə bağlı İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Naziri, Əmlak Məsələləri Dövlət Komitəsi və digər dövlət qurumları birgə fəaliyyət göstərir. Bugünkü tədbir də İqtisadiyyat Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığıyla təşkil olunmuşdur və qeyd etdiyim kimi sənayedə təbii resursların səmərəli istifadə məsələsinə eyni zamanda qeyd etdiyim strateji yol xəritəsində müəyyən edilmiş hədəf, məqsəd və vəzifələrin icrasıyla bağlı məsələləri əhatə etmişdir. Paytaxt Bakıda nəqliyyat axınına müsbət təsir edən, vətəndaşlar rahat gediş gəlişini təmin edən tıxacların qarşısını alan yeni avtomobil yollarının inşası istiqamətində kompleks tədbirlər görülür. Bu cür layihələrdən biri olan və Bakı dairəvi 1 avtomobil yolu ilə Abbas Mirzə Şərifzadə küçəsi arasında yeni bağlantı yaradacaq avtomobil yolunun tikintisi artıq yekunlaşmaq üzrədir. Söz gedən yol istifadəyə veriləndən sonra Badamdar şossesindən istifadə etməməklə birbaşa Şərifzadə küçəsi və əksinə çıxmağa imkan yaranacaq. Sürücülərin vaxt itkisinin qarşısı alınacaq. Badamdar şossesi istiqamətinin nəqliyyat sıxlığını xeyli azalacaq. Paytaxta nəqliyyatın həmişə sıx olduğu yerlərdən biri də Şamaxınka və 20 Yanvar dairəsinin ətrafıdır. Sumqayıtdan, Şimal rayonlarından, eləcə də Şamaxıdan gələn avtomobillər paytaxta məhz bu nöqtələrdən daxil olur. Üstə gəl, deyək ki, Cənub rayonlarından Bakının Nizami rayonuna getmək istəyən sürücülər də məhz Bakı dairəvi yolu vasitəsilə gəlib Şamaxınka və 20 Yanvar vasitəsilə şəhərə daxil olur. Yol istifadəyə verildikdən sonra sürücülər birbaşa Abbas Mirzə Şərifzadə küçəsinə və Bakı dairəvi yoluna çıxış əldə edəcəklər. Bu isə 20 Yanvar və Badamdar şossesi istiqamətində xüsusən günün pik saatlarında yaşanan nəqliyyat sıxlığının xeyli dərəcədə azalmasına şərait yaradacaq. Layihəyə uyğun olaraq tikinti ərazisinə düşən 91 yaşayış, qeyri yaşayış obyekti və torpaq sahələri köçürülüb. Bu gün səhər saatlarında isə Yasamal bazarı deyilən bax bu yer söküldü. Yolun ümumi eni 18 metrə bərabər olacaq. Hazırda isə ərazidə onlarla texnika və işçi çalışır. Yol
vasitəsilə Qanlı Gölün yaxınlığında salınan sosial evlər masivinin sakinləri də asanlıqla həm dairəvi yol, həm də Şərifzadə küçəsinə çıxa biləcəklər. Söküntülər yekunlaşıbdır, sonra kommunikasiya xətləri köçürülüb başa çatmaq üzrədir. Hal-hazırda yolun 75%-nə asfalt örtüyü vurulubdur, səkilər quraşdırılır hal-hazırda. Ayın 20-sinə, dekabr ayın 20-sində başa çatdırılması nəzərdə tutulubdur. Əvvəllərsə sürücülər Bakı dairəvi yolundan yeni yasamala əlverişli hesab edilməyən kiçik və ensiz yol vasitəsilə daxil olurdular. Nurlan Vilayətoğlu, Namiq Abdullayev, Bakı. Bax belə, tikinti bazarında qiymətlər artıb, qış mövsümü ilə əlaqədar tikinti yerlərində biraz, daha doğrusu tikinti sahələrində biraz ləngimə var, amma təbii ki, bu da həm qiymətlərə təsir görsə, həm də alıcı qüvvəsində əməkdaşımız tikinti bazarında olub, qiymətlərlə maraqlanıb, indi bizi də agah edəcək. Tikinti mövsümü olmadığından bazarlarda gözü alıcı da dəymir. Yaya nəzərən çox zəifləyib. Ortalamada məsəl üçün gün ərzində 2000, 3000 və yaxud da 1000, 1500 alver olursa, bugünkü gündə 300, 400, 500 minə bu məsafədə olur alver. Hal-hazırda alıcımız alıcı yoxdur, tələbat yoxdur. Yay ərzində, yayda məsələn, müəyyən miqdarda yəni alver eləyirdiksə, onu bir daha 3%-i, 5%-i eləyə bilmirik. Alıcı qabiliyyəti azalsa da qiymətlərdə artım var. Məsələn, İrandan idxal edilən kərpicin qiyməti 17 qəpiydi. Yerli kərpic isə əvvəl 15 qəpiydən satılırdısa, hazırda 24 qəpiyə təklif edilir. Taxtanın qiyməti qalxaraq 1 kubu 310-320 manata yüksəlib. Taxtıya, daşa, kərpicə, armatura nisbətən qiyməti ucuzlaşan mallar da var. Məsələn, 7 manatlıq sement hazırda 6 manat 50 qəpiyə satılır. Lakin bu bazardakı alıcı qıtlığını dəyişmir. Tikinti bazarındakı malların istehsal ölkəsinə gəlincə, satıcılar deyir ki, bazarın böyük hissəsi idxal edilən mallardan ibarətdir. Çin, Rusiya, İran malları üstünlük təşkil edir. Daha çox alınan tikinti məhsulları arasında armatur xüsusi yer tutur ki, bu mal yerli istehsala yanaşı həm də Rusiyadan gətirilir. Qiymət fərqinə gəlincə... Məsəl üçün, 12-li armatur drasisk bizdə yerli mal 70-75-80 qəpiydirsə, yəni sex zavod malları vardır, 85 qəpiydirsə, məsəl üçün, rasiski 1 manatdır. Belə deyək, məsəl üçün, Rusiyadan gələn mala bərabər maldır. Düzdür, qiymət fərqi vardır, Rusiyanın qiymətindən fərqlidir. Amma keyfiyyətdə ondan da alaqalan mal deyil. Ekspertlər isə yeni ilin birinci rübündə tikinti bazarında yenidən canlanma yaranacağını proqnozlaşdırırlar. Günar İlqarqızı, Şirzad Səmədov, Bakı. Bax belə, hörmətli tamaşaçılar, ARBTV-nin efirində əsas xəbər buraxılışını izlədiniz. Sizə isə, əziz tamaşaçılar, qiymətlərin artmasından asılı olmayaraq, hər zaman xoşbəxt, sevgi dolu həyat arzu edərək gələn həftəyə qədər sağollaşıram. Növbəti həftə eyni vaxtda xəbərin dəyişməz ünvanında maraqlı xəbərlərlə yenidən görüşünüzə gələcəm. Odur ki, sağ olun, salamat qalın.